müraciətim odur ki, su təsərrüfat, Sahili rayon su təsərrüfat idarəsinə müraciətimə dəfələrlə müraciət elədiyimə baxmayaraq, hələ ki bu məsələ öz həllini tapmır. Kanalımıza müraciət edən Saatlı rayon Kamallı kənd sakini Ziyafət Fərəcov deyir ki, onların kəndindən keçən zinə suları kanalı təmizlənmədiyindən su onun yaşadığı həyət yanı sahəsinə dolub və meyvə ağızlarını da məhv edib. Vətəndaş bununla bağlı su təsərrüfatı idarəsinə məlumat versə də, indiyə dək heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Hal-hazırda Sahili rayon Kamallı kəndində yaşayıram. Müraciətim odur ki, su təsərrüfat, Sahili rayon su təsərrüfat idarəsinə müraciətimə dəfələrlə müraciət elədiyimə baxmayaraq, hələ ki bu məsələ öz həllini tapmır. Tahir Rizayev hər gün adam göndəririmə və yerində də təsdiqlənir ki, həqiqətən də bu adam bu zinədən əziyyət çəkir. Mənim evim uçmaq təhlükəsindədir. 1500 metrdir bu kanalın uzunluğu. Bu gedir qoşulur Başmil Muğan kollektorinə. Və bunun da qazılması üçün hər gün bir bəhanə gətirir bizə sahibi. Bax, mənim günüm belənçiydi, qonşularla bahəm. Mənim burada 30-40 dənə meyvə ağacım var idi. Hamısını zinə yandırdı. Bax, əkinim var burada. Kartof əkmişdim, pomidor əkmişdim, xiyar əkmişdim. Hamısı suyun altında. Bax, mənim günümə baxın. Xahiş edirəm aidiyyatı orqanlardan. Su idarəsinin müdürünə dəfələrlə müraciət eləmişik. O öz oyunçuları ilə istədiyi topu varatadan keçirməyə məharətlə bacarırlar. Xahiş edirəm. Mən prezidentimizdən, mən su təsərrüfat nazirliyindən, şəxsən məni gəlib buradan köçürsünlər. Mənim evim hamısı suyun altındadır, baxın, hamısın. Bax, belənçi şoranlaşma getdi bizdə. Halbuki Başmil Muğan kollektoru bizim evin yanından keçir. Burada bir dənə şoran torpağı yox idi. Amma hamısı məhv olub gedib. Baxın, bu kanal Araz çayından suyunu götürür, düz gedir Sarı Sua tərəf. Orada əhalinin əkin yerləri var. Həmin bu kanal irəlidə 2 dənə böyük boru var. Onlar təmiz zabit olub, dolub içərisi. Onları təmizləyən yoxdur. Ona görə də napor verib arxın üstündən axır sular. Bu beləcək su itkisi. Su itkisindən danışırıqsa, bizim sular beləcək itkiyə gedir. Və bizim bu evlərdə görürsünüz ki, hamısı çökür. Bax, qonşular hamısı mənim günümdədir.